Gürcü Arzusu Demokratik Gürcüstan Partiyasının majoritar deputatlığa namizədi Tamaz Naveryani Mareti sakinləri ilə görüşdü. Seçki proqramlarını təqdim etdi və əhalinin problemləri ilə maraqlandı. Bir neçə problemlərimiz həll olunub, lakin yenə bizi narahat edən problemlərimiz var. Əsas problemlərdən biri kanalizasiya ilə bağlıdır. Bundan əlavə uşaqlarımız üçün idman meydançası yoxdur. Ümid edirəm, namizədimiz qalib gəldikdən sonra problemlərimizi həll edər. Görüşdüyüm vətəndaşlar Acaradan gəlmiş ekomiqrantlardır. Bir çox layihələrin burada həyata keçməsinə baxmayaraq, həllini tapamış problemlər mövcuddur. Söz verirəm ki, əhalini narahat edən problemlər öz həllini tapacaq.